Salam əziz tamaşaçılar. Sizə bir dədə baba vaxtının üsulunu nümayiş elətdirmək istəyirəm. Evi sərinlətmək üçün hal-hazırda Şəkidə çox isti hava mövcuddur. İstidir. Bu bizim damdır. Bu dama açılan xəfəngdir. Evin pəncərələrini açırsınız. Dama çıxan xəfəngi də açırsınız. Təbii hava dövranı yuxarıda, evin yuxarısında olan isti havanı vurub dama çıxardır. Pəncərədən daxil olan hava xəfəngdən dama doğru istiqamətlənir və hava dövranı yaradır. Ev sərinləyir, temperaturda xeyli fərq olur. Əgər sizdə də imkan varsa, bu cür vasitədən istifadə edin. Hər hansısa bir kondisionerə elə də ehtiyac qalmır. Kondisioner bildiyiniz kimi sağlamlığa ziyandır. Ələ xüsus da o insanlar üçün ki, onlar tez-tez evdən və yaxud iş yerindən bayıra çıxırlar, geri qayıdırlar. Dəfələrlə bu hal təkrar olunur və bu sizin ürək qandamar sisteminizə zərər vurur. Əgər köhnə tipli sizdə də evdirsə və dama çıxan pəncərəcik deyək ki, xəfəngi açmaq imkanınız varsa, yoxlayın, sınaqdan çıxardın, görün evinizdə temperatur fərqi hiss ediləcək qədər dəyişəcəkmi? Bu qədər. Sağ olun, sağlıqla qalın.